Ötən gecə və bu gün səhər Yevlaq şəhərinin bəzi ərazilərinə elektrik enerjisinin verilişində fasilələr olub. Yevlaq Elektrik şöbəsinin baş mühəndisi Arif Dostaliev bildirib ki, buna yağışın yağması ilə əlaqədar transformatorlara suyun düşməsi nəticəsində bəzi xətlərdə qəzaların baş verməsi səbəb olub. Aparılan işlər nəticəsində qəzaların fəsadlardan qaldırılıb və elektrik enerjisinin verilişi bərpo olunub. Arif Dostaliev qış mövsümünə hazırlıq işlərinin də davam etdirildiyini bildirib.